Salam. Ə, biz indi ingilis dilindən isim, noun ardınca deyəcəm sizə. Ə, axırda qaldıq ki, photo, photos ismin sonu o da bitərsə, onun cəmi olduğu kimi yəni s hərfi ilə düzəlir və ə, sonra ə, biz f və fe ilə qutanı göstərəcəm sizə. Buyurun. Burada biz ismin sonunu əgər F, f hərfi ilə bitərsə, cəmində bu hərflər v hərfinə çevrilir və is qəbul edir və iz h z kimi tələffüz olunur. Məsələn, məsələn deyim, example, wives oxunur wives. Wife qadın, yəni həyat yoldaşı deməkdir və burada wives dediyim kimi f ilə qutarırsa, Əgər da e, f ilə qutararsa, v-yə çevir və is şəkilçisi qəbul edir. Və yaxud wolf wolves canavar, canavarlar. F hərfi ilə qotarıb v-yə çevrilir və is şəkilçisi qəbul edir. V-yə çevrilir və is. Burada da v-yə çevrilir və is şəkilçisi qəbul edir. Shelf chills davtı deməkdir. Axırı f ilə qutardı. V-yə çevirdi və -es qəbul etdi. Biraz böyük yazım görsənsin. knife knives bıçaq deməkdir. Burda da f ilə qutardığı üçün yazım buradan f və f ilə bitərsə burda da v-yə çevirdi və -es qəbul etdi. Və yaxud leaf Live, leaves qatarq deməkdir və bu da es qəbul etdi. Sonra e, ismin sonu f və yaxud ff ilə qutararsa f və yaxud ff ilə bitərsə burada ismin sonu e, cəmi yanı sadə yolla düzəlir, yəni s hərfiyə düzəlir. Məsələn example yazaq bura example roof roofs tam deməkdir. Çiv-çiv simədir, başçı deməkdir burada da. Gördüyünüz kimi, yazdığım yerdə f hərfi ilə yəni su hərflə bitirsə sonu f qalır, ruh sözün kökü və es qəbul edir. Es yox, daha doğrusu s qəbul edir. Cəm şəkilçisi buda da f ilə qutarır və s şəkilçisi qəbul edir. Və ya xod Belə ki burada move moves axiri FF ilə qutardı və Y şəkilli qələbə etdi. Bu muftdadır. Yəni tormoz, maşın volantımız deməkdir. Sonra hand hand creative əldəsmadı deməkdir. and creatives dadofsse and creatives can təzədən yazım bir səhv oldu and creatives bir də şey burada gördünüz kimi axırı f ilə qətərdi və f s şəkilcə qabiliyyətli o da əl dəs malı əldəsmalı deməkdir Ə, sonra sonra ə, ismin sonunda əgər f hərfi ilə bitərsə bəzi sözlərin cəməyə əsasən 2 yola düzəlir. Məsələn yazaq. Example. hoof hoofs hoofs hoof. hoof. Və budur. Burada bu sözün çəkildir, dırnaq deməkdir. Əsasən e, burada f-ni gördüyünüz kimi axırına s şəkilçisi qəbul edirə düzəltmişəm. Bu bunun bir yolu, ikinci yolu isə bayaq dediyim kimi f v-yə keçir, v olur və is şəkilçisi qəbul edir. V-ya çevrilir və is şəkilçisi qəbul edir. Sonra skaf şəft deməkdir şarx. Şəft deməkdir. Və burada gördüyünüz kimi burada bir yolu s-nı, yəni cəm şəklində S8-dən cəldi və burada V-yə dəyişdi və IS şəklətici qəbul etdi. Və bir söz də əlavə edim. Varf və varş force və... force Bu da ıı, çörpü deməkdir. Çörpü bura gördüyünüz kimi F ilə bitdi. ES şəkilçiyi qəbul edəcəndi və ikinci yolu da V-ya çevrildi və IS şəkilçisi qəbul etdi. Yəni birində F, o biri də 2 ilə IS ilə düzəldi uşaqlar e, e, ingilis dilində mütləq bildiyimiz və suallarda əsasən imtahanlarda və yaxud keseqlərdə bizə ən çox düşən sual kökündən dəyişən isimlərdir. İngilis dilində taçından dəyişən 7 e, isim var. Mən sizə onları göstərim. Əsas ingilis dilində dəyişən kökündən 7 isim var. Kökdən dəyişən üçündən dəyişən isimlər onları yazım man men men çidəməkdir woman qadın shoes foot feet toasties moss moss və low slice Bərdən də bu e, foot feet ayaq, toasties, moss, sandməkdir. Köhnəndəşin yetdi isim və ingilis dilində ismin sonu n ilə düzələn yalnız iki söz var. Ondan biri child və oxdur. E, child uşaq, ox isə öcüzdür və e, və burada n-lə bitdiyi üçün e child cəmi children n-lə düzəldi ən şəcitsi və ən oks ox, oksin Buradan sual verə bilərsiniz ki, niyə burada e child e, niyə aşağıda ən oks yazdım? E, bunu bildirmək istəyirəm ki, e, sözün əgər birinci hərfi e, samitlə başlayarsa e, saitlə başlayarsa isə ən ləndi. Burada c yəni hərflə başla üçün Ə e article vurulsa 10-a başlığı üçün ən article istifadə etdik. Və heç vaxt cəməni isimdən qarşısında en article olmur. Çünki onlar cəməli üçün bu artikllar işlənmir. Və inglis dilində çox insanın çaşdığı sözlər budur ki, həm təkdə, həm də cəmdə eyni formatda olur. Mən indi bu ləssə baş salacağam ki, o həm e, cəmi, həm tək, eyni falan olan eyni formada olan sözləri necə biz aydınlaşdıra bilərik. E, məsələn, yazım eşip ship. Svain, svain. A tear deer and a fish fish burada sheep qoyun suvan göyərçin deer ceyran maral ceyran fish isə balıqdır bünsə aydaşdlaşmağın yolunu deyəcəm. Bəyəxşi kimi dediyim kimi "e" n artiklı. Yəni burada da gördünüz kimi burada e, bir fərq var. O da ki, burada ship ship eyni yazılır, sadəcə bir e, yəni anlaşılmazlığı var ki, o budur ki, shipping qabağında e var. Bu onun təklifini bildirir. Əgər siz ümumi rəjə seçib bu sözlərdən yəni eşib gəlsə, siz o zaman biləcəksiniz ki, burada mütləq ev varsa, deməli bu təklifdir. Onda üçüncüsün üç təkində olan iz götürəcəksiniz və yaxud das. Yox, əgər shipping qabağında 1 2 3 4 və sair sözlər varsa, idarəçəvan olmamalıdır. Çünki 1 təki bildirir, 2-dan, yəni 2-dən yuxarı olan sayılarda və sonra ship yazılıbsa, bu onda ə e, cəmliyi bildirir və onda şpin e, ar götürəcəksiniz. E, deməli belə. Burada da e yazdıb, burada da e e e. A e artiklı. Bunun fərqləndir baş saldım. Mənalar da burdadır. Gəlin bu e, baş saldıqlarıma aid cümlə yazım ki, sizə tam aydın olsun. For example. For example, yani e, məsələn. Məsələn bir cümlə yazaq. I saw two deer in the forest. Yesidir. Burada bu cümlədə I saw two deer in the forest yesterday. Eee, yesterdaynə cümləyə görə əsasən keçmiş zamanda olduğu üçün sinin keçmişi e, saw so oldu. Və burada sə dediyim kimi to deer. Deer burada cəmdir. Çünki dediyim kimi birdən yuxarıdır. E, yəni 2 yazılıb sayı. Sayış şey olduğu üçün bu da cəmdir. Yəni ki mən Dünən e, indi forest məşədə 2 e, ceyran gördüm. Mən dünən 2 ceyran yəni məşədə gördüm və yaxud e, bir dənə də yazım. Məsələn Bu cümlədə isə gördüyünüz kimi bayaq dediyim kimi tək isim olsaydı Zer iz zerə ol var vardır. Burada zer a olduğu üçün cümlələrin biz avtomatik mütləq şipin cəm olduğunu başa düşürük. Əgər sip təkdə olsaydı qabağında e artiklı və onun zer a yox zer iz olardı. Bu fərqi də sizə başa saldım. Və dostlar sizə bir şey vurğulayım ki, burada mən sizə bir söz öyrətmək istəyirəm ki, fiş balıq deməkdir. Lakin balığın cəm yerədə işlənməyi var. Gəlin yazım. Yəni e, belə başlaya bilərəm ki, e, fiş dedim həm təkdən, cəm bir dənə, lakin e, amma e, müxtəlif növ bağlardan söhbət gedirsə, fiş ismi cəmdə işlənir. Example yazaq. Yəni məsələn, zebra a lot of fish in the Caspian Sea. There are a lot of fish in the Caspian Sea. Yəni e, ki, Xəzər dənizində müxtəlif növ A lot of fish-dən qabaq different yazacağdım. Yadımdan çıxdı. Xəzər dənizində müxtəlif növ balıqlar var. Burda balıqların söhbət mövzularını söhbət edirsə, müxtəlif növ balıqlarla söhbət edirsə, fish ismi, cəndi işləncəyi və sonunda gördünüz kimi is fishin sonra yes şəhilsi qəbul edəcək. Videoya like atmağı və abunə olmağı unutmayın. Çox sağ ol. Çox sağ olun. Uğurlar.